Yeni binanın köhnə sakinləri lüks şəraitdən narazıdır. Səbəbini indi sizə izah edəcəm. Əvvəlcə söhbət hansı binadan gedir, onu deyim. Nəsim rayonu Azadlıq prospekti 105 ünvanında yerləşən Azadlıq rezidensdən. Binanın, daha doğrusu ərazinin köhnə sakinləri deyir ki, şirkət onların evini alıb yerində lüks bina tikib. Sökülən evlərinin müqabilində isə yeni mənzillərlə təmin edib. Ancaq onları narazı salan bir çox nüans var. Bina sakinləri deyir ki, binanın aylıq xidmət xərci çox bahadır. Kvadratı 50 qəpik. Minimum 100 kvadrat metrlik mənzil olan şəxs ayda 50 manat pul ödəməlidir. Ancaq bunu ödəməyə onların imkanı yoxdur. Sakinlər tələb edir ki, bu məbləğ aşağı salınsın. Qazın, suyun, işığın sayğacı isə vətəndaşlara pulsuz verilməli halda satılır. Bir digər problem isə avtomobillərin saxlanması ilə bağlıdır. Bina sakinləri deyir ki, əvvəllər avtomobillərini həyətlərində pulsuz parasız saxladıqları halda indi bina sahibi bunun üçün rüsum tələb edir. Köhnə sakinlərin bir tələbi var. Tətbiq olunan bütün qaydalarda köhnə sakinlərə güzəşlər olsun. Lakin Azadlıq rezidensin sahibi vətəndaşlarla ortaq dil tapıb onları razı salmaq əvəzinə ayaqlarını yorğanlarına görə uzatmağı məsləhət görüb. Bu cür lüks yaşaya bilmirsinizsə, evinizi satın deyib. Biz hamımız köhnə sakinləri, burada hamımız ona görə yığışmışıq, hamımız əzəldən burada yaşayırıq. Yəni bizim bir ödənişimiz var idi, o da JK idi, illi ödəniş idi. Hal-hazırda qardaşlar gəldilər, düzdür, bu qədər əziyyət çəkiblər, bu qədər gözəl həyat salıblar, sağ olsunlar, doğrudan da çox gözəl iş görüblər. Lakin bizim onlardan xahişimiz və tələbimiz bundan ibarətdir ki, biz istəyərdik ki, biraz kommunal xərcləri aşağı salsınlar. Çünki təzə sakinlərə 60 qəpik deyirlər, köhnə sakinlərə 50 qəpik deyirlər. Bizim buradan güya ki, bu bizə olunan endirimdir, sağ olsunlar, bizə nəzərə salıblar. Lakin bu da biz üçün çox ödənişdir ki, nəzərə salsaq ki, biz illik 30 manat ödəyirdik. Yəni, indi gəlib hər ay, mənim şəxsən evim 155 kvadratdır, mənə gəlir 96 manat pul düşür. Və təklifimiz ondan ibarətdir ki, artıq dərəcədə xahiş edirik və tələb edirik ki, bizə bir orta standart qiymət desinlər, normal qiymət desinlər, hansı ki, biz hamımız o qiyməti verməyə razı olaq. Deməli, kommunal o 50 qəpiyə nə daxildir? Zibilimizi atırlar, liftimizi güyə təmir eləyirlər. Bir də axran. Axranı da deyirlər ki, 7 nəfərdir. Parkovkada olan axran, burada olan axran. İstəmir, mən maşın orada saxlamıram. Özdə qarajı satırlar, parkovkanın da yerini satırlar. Ha? Nəyə əsasən satırlar? Nə qapı maşınlar? Bizimki, bura, hamısı onlarındır. Onların döyür axı. Onların döyür. Mən bilirəm ki, onların döyür. Amma bunlar belə özlərini bilirsiniz nə tərəf aparırlar. Ev pulunda deyir, heç olmasa düş biraz aşağı pensiyonerlər üçün. Var milyonerlər nəsəsə işləməyənlər var. Qoy versinlər nə qədər istəyirlər. Bizə palozundur, pamamı 25 manat, 21 manat, bax belə. Prezidentin qərarı da var ki, proyektdə, bu proyektdə belə az verilməlidir. Götçüklər qoyublar, Azər işıqdan Azər sunu, onun pulunu istəyirlər bizdən. Da. Hər şötçü, deməli, iki şötçüka 300 manat pul verilməlidir. Pulu gətirin, biz sizə finansiv dokument veririk ki, sizin bizə borcunuz yoxdur. Hə, ondan sonra gedib bizlə müqavilə bağlayırlar, notariusdə. Deyək ki, bu evləri biz onlara satmışıq, onlar bundan sonra o evi bizdən alıb, bizə təzdən güyək ki, satırlar, verirlər. Belə çox interesli, zapudunlu bir skema. Mənim ondan başım çıxmır sözün bizi. Söz də deyirsən, deyir qanundur. Ay, oğlum, deyirəm, qanunu göstər, biraz savadım var da, mən də oxuyum, görüb ki, bu qanunda nə yazılıb, deyə bilmirəm. Buradan bizi çıxardanda bir mülayim danışırdılar bizlə. Bəli, hə. Bir pişiyim-pişiyimlə hamını buradan götürdü, gətirib qoyacaq yerinə. İndi deyir, söz deyirsən, qışqırır üstlə. Gir gör, nə qəşəng həyət düzəltmişəm sənə. Mənim həyətim bundan çox-çox qəşəng idi. İstəmirsən, bunlar neçə illik ağaclar var idi. İstəmirsiniz deyir, imkanınız harda çatır, gedin orada ev alın. Məsələyə münasibət bildirən binanın komendatı isə deyir ki, sakinlərin hamısı ilə şərtlər müzakirə olunub və müqavilə bağlanılıb. Tələb olunan məbləğ isə binanın xərclərini ödəmək üçün istifadə olunur. Mixırda bir məbləğ danışaq, obşi, o razılığa gələk. Çünki bu dediyimiz məbləği ödəmək ixtiyarında heç kim çoxsu deyil. Nəsə orada azalmalıdır. Rasxodları özünüz azalmalıdır. Açıq danışaq, bir söz deyim sizə. Bu binadan biri mənə zəng vurub ki, evimdə qaz iyi gəlir. Santenik göndərim ora. İşçi maaş alır. Siz kim idiniz?
göndərdim. Gəldi. İşçiyə maaş verirəm. Maaş verirəm. Bir bilən, qoy xahişim bir bilmək qoğasında. Bu binada bir müəyyən en mərtəbəsində bir nəfər sakin mənə zəng vurur ki, bəs bir sakin zibili qoyub orada 4 gündə orada iyi verir. Xahişim ona başa salıram ki, ay sakin zibili qoyuqa qoyunma, iyi verir. Başa düşmür. Və mən eynirəm, məcbur oğuram, xadiməmə deyirəm ki, hamının zibilləri tulluyun. Kim dedi, bizim mərtəbədə kim qoyur? Niyə? Gərib görəcəksiniz də kim qoyur? Mən də o müqavilədə qeyd eləmişik. Hamının zibillərini, biz də hamının zibillərini yığırıq. O müqavilədə o da qeyd olunmuşdur. 5 mənzildən biri zibil qoyur, 3 mənzildən şikayət edir.